bir müğənni kız istəyir. Bu mu? Hə. Aha. Onunla evlənmək istəyir. Qarşılaşacaqsınız o məsələyə yoxsa yox? Nəsə yaman fikrə daldınız. Tanımasın bilmərəm, deyəmərəm. Gerek... Hansı kızdı o Aizavr? Demisən mənə. Ben demişim evleneceğim. Demedin o kızına, atama Zavr, Aizavr da at söhbəti. Sən Allah, yenə aləmi qatma bir-birinə. İki bitər olub ha? Valla bilmirəm. Sən açaq burada məsələyi həll edək, ya bağlayaq ya da həll edək. Valla açılasın, qoy elə açılsın, papam da bilsin de, görür hiç mənim de yadımdan. Atanın xeyir duanı, ananın xeyir duası olmadan evlilik əmələ gəlir. O sözsüz, ama yani belə deyim, müğənni ilə evlənmərəm heç vaxt. Yox? Yox. Ben o dediğin yalan idim ha? Dediğim mən bilmirəm axı kimi deyirsən. Onda ata kimi dedi onu da alamalıdır ha? Sevgi sat boş şeydi. Yok, belki de seveceğim, hem de hoşuma gelecekti. Ha, ama esas siz bakmalısınız. Bilmeliyim, değil mi? Valla, ben bunlar için zulüm çekmişim. En azından bir bakım görüm, sabah günü yaşayabilsinler. Mənə lazım değil, xeyirleri, ziyanlar da olmasın. Bəli. Qışa fikirdi, tabii ki. Her bir evlada ben buradan arzuluyorum ki, ata-ananın xeyir duası olmadan evlenmesin. Düz değil mi? Ben öyle başa düşürüm. Böyle elədiniz. Sözde kulağı asmıyor o da. Bu da o kulağı asmadı yok. Aysa bu da kulağı asmayacak. Onu ben beğen başlayayım. Asmasın xeyir tapar onda. Neter xeyir asmasın xeyir. Böyün, yani... böyün sözüne kulağı asmayan xeyir tapar mı? Yok. Topur da değil mi? Sen bunu eşittin. Düz deyir. Çok şey bu sahede de bu sahə çok çetin sahədir. Bilirim. Yani ne bileyim. Bilirim. Şan şöhret biraz bunu Allah, Allah bütün balaları kısmat dillesin. Ne? Her şeyde kısmat dillesin. Aysa o. Yarayanlardan olsun, bəli. Xoşbəxt olsun. Bəli. Siz de kənardan baxıb sevinəsiniz. Vallahi mənim vəzifə borcum nədir bunlara? Əlimdən nə gəlir kömək eləmək, dua eləmək. Daha indi cibində pulu var, pul da biraz dingildədir bunu. O da ola bilər. Yox, bunlar körpəlikdən görür. Gəl görüm. Vallahi mən o pulu yəni uşaqlıqdan görmüşəm, ömür boyu yəni mənim cibimdə pulum olsa da, olmasa da. Sən gərək o sualı verən sakitçi olardın, utanardın. Atan yanında evlilikdən danışırsan sən. Mən atamla həm də dostam. Elə bax orada xarabliyi orada. Elə dost box yox ha? Yox, vallahi mən keçdiyim yolları həmişə uşaqlarıma danışmışam ki. Belə çətin olur. Belədir, belədir. Bu şeyləri eləməyin, belə şeylərdir. Boşunda problemli şeylərdən uzaq olun. Həmişə məsləhət vermişəm. Ay, bu olar, bu olmaz abla. Hə. Adımı addan başqa deyirmiş, heç qoymaram da. Əgər mən yaşayıramsa da qoymaram. Nəsə bir səhv olsa nə edərsiz? Silərəm elə adamı. Oğulluqdan. Vəbşə hər şeydən. Oo. Yani o bankta kalan o kredi, o pullar, ne bileyim o meseleler, bankta olan ne diller o? Kardeş düz yolunda, düz yolunda olsunlar. Vallahi desteğindeyim, ne kadar canım var bunların nökeriyim. O yatırım deyir, bankta hamısı üstten kaç çekilecek. Yani sen fikirle şimdi ya o kızı ya da bu kişinin dediği. Dostlar neler olacak, kırgın salmıyorum camatın evinde. Biraz sonra ikinci hissiye bakacaksın.